Qarabağın yerinə heç kim qərar verə bilməz. Bunu Qarabağdakı qondarma qurumun xarici işlər naziri David Babayan erməni mediasına müsahibəsində deyib. O, Ermənistan və Azərbaycan arasında mümkün sülh müqaviləsini şərh edib. Biz özümüzü Azərbaycanın bir hissəsi kimi görmürük. Artsaxın yerinə heç kim qərar verə bilməz və qəbul olunarsa müvafiq reaksiyada olacaq. Bizim aydın şəkildə formalaşdırılmış qırmızı xəttimiz var. Onun haqqında daim danışırıq. Biz daim bəyan etməliyik ki, baxışımız dəyişməyib. Qarabağ Azərbaycanın bir hissəsi ola bilməz. Bundan söhbət belə gedə bilməz deyə Babayan vurğuluyor.